Hansısa əlamətdar tarixi hədəf götürərək nəyin bahasına olursa olsun həmin günə qədər nəyəsə nail olmaq, sonra da bu barədə raportlar vermək köhnədən qalma idarəetmə üsulu və adətən avtoritar rejimlərə, diktatorlara aid əyləncədir. Buna hazırda Sovetdən qalma təfəkkürün daşıyıcıları olan Putin sayağı liderlərin idarə etdiyi dünyanın olduqca az nöqtələrində şahid ola bilərsiniz. Ukraynaya qarşı işğalın məhz fevralın 24-nə keçən gecə başlaması Rusiyada hər il qeyd olunan 23 fevral Vətən Müdafiəçiləri Günü ilə əlaqələndirilir və artıq heç kimə sir deyil ki, Kremlin məqsədi həm də 3-5 günə Ukraynanı ələ keçirəndən sonra mayın 9-da paytaxt Kiyevdə qələbə paradı qeyd etmək idi. Rus generallarının və Ali Baş Komandanın bu ideyasını Çeçenistan rəhbəri Ramzan Kadyrov da dilə gətirmişdi. Lakin 9 maya 2 həftədən bir qədər artıq vaxt qalsa da Rus ordusu nəinki Kiyevi, Ukrayna ordusuna aid böyük hərbi qruplaşmanın əvvəldən olmadığı Xersonu çıxmaq şərti ilə heç bir iri sayıla biləcək şəhəri ələ keçirə bilməyib. Müharibəyə ağır və yerinə yetirilməsi mümkün olmayan bir neçə tələb və şərtlərlə başlayan ilk günlərdə Ukrayna hərbiçilərinə evlərinə dağılışmağı məsləhət görən Kreml sonradan bu tələblərin sayını bir azaltdı. Gördü ki, ayağı yorğanına görə deyil, yorğansa getdikcə daralır və kiçilir. Nəticədə təkcə ayaqları deyil, başqa nahiyələri də çöldə qalır. İndi isə Kiyev ətrafında başı daşa dəyən həmin Kreml ordunun qarşısına yeni vəzifə qoyub. Donetsk və Lugansk sərhədlərinə çıxmaq. Çünki Kremlə mayın 9-una qədər Ruslara nəyisə qələbə kimi satmaq və qələbə paradında raport vermək lazımdır. Bunun nə dərəcədə mümkün görüldüyünü bir yana qoyaq. Əsas odur ki, bu tapşırığı yerinə yetirməli olan 10 minlərlə Rusiyalı əskərin həyatı və taleyi Putini və generalları qətiyyən maraqlandırmaq. İşğal başlayandan indiyə qədər Rusiyada 10 minlərlə ailə öz övladına bu ət maşınında itirib. Bundan dəfələrlə artıq Rusiyalı yaralanıb, şikəst olub, qolsuz, qışsız qalıb. Rus ordusu tarixində görmədiyi qədər rəzil, miskin duruma düşüb. Rus əskəri bütün dünyada az qala faşist Almaniyasına qulluq edən əskərlərlə eyni tutulmağa başlayıb və bu münasibəti özü dinc əhaliyə qarşı törətdiyi hərbi cinayətlərlə, qətliamlarla qazanıb. Demək olar, hərbi donanması olmayan Ukrayna Rus ordusunun flaqman gəmisini batırıb, 10 minlərlə əskərini, zabitini, 7 generalını məhv edib. Ukrayna çölləri yanmış, zay olmuş Rus hərbi texnikası və Rus əskərlərinin sahibsiz qalan meyitləri ilə doludur. Onların silah yoldaşları isə bu meyitləri çıxarmaq əvəzinə Ukraynalıların evlərindən oğurladıkları xalça palazı, televizorları, paltaryuyan maşınları, notebookları, zinət əşyalarını, hətta qadın alt paltarlarını Rusiyaya daşımaqla məşğuldur. Rusların uzun illər dildə qardaş adlandırdıkları Ukraynalılarınsa az qala 10 milyona yaxını yurd yuvalarından didərgin salınıb, evsiz, eşiksiz çöllərdə qalıb, şəhərləri yer üzündən silinib, körpələri, qocaları qətl yetirilib, qızları, qadınları zorlanıb. Budur hazırki Rus ordusunun sifəti və Ukraynadakı qazancı, bir də bütün sivil dünyanın, xüsusilə də Ukraynalıların sonsuz nifrəti. Bütün bu faciələrin, qətlə yetirilmiş körpələrin, saysız hesabsız cinayətlərin, ən azından Rus ailələrinə gətirilən və hələ yolda olan tabutların fonunda 9 mayda bayram paradı keçirmək, ümumiyyətlə hansısa bayramı təntənəli şəkildə qeyd etmək sadəcə manyaklıqdır və nə mənəviyyata, nə insanlığa, nə də hansısa məntiqə uyğun gəlir. Dizə kimi qana batmış, ayaq basdığı hər yerə ölüm, qan, nifaq, nifrət gətirən ordunun nəyinə, harasına yaraşır hərbi parad. Hələ onu demirik ki, Ukraynada nüfuzu darmadağın edilmiş Rus silahını parada çıxarmağın özü biabırçılıqdan başqa bir şey deyil. Əlbəttə ki, əslində 9 may təkcə Ruslar üçün yox, bugün qırdıqları Ukraynalıların da daxil olmaqla bütün keçmiş Sovet Respublikaları xalqları üçün əlamətdardır. Çünki faşizm üzərində qələbədə hamımız böyük qurbanlar vermişik. Baxmayaraq ki, bugün Moskvadakı məlum zümrə və Rusların böyük əksəriyyəti həmin xalqlara yuxarıdan aşağı baxır. O da sir deyil ki, 9 mayı Rusiya dövləti və Rusiya ordusu gözdən salıb. Öz əməlləri, hərbi cinayətləri, Xocalısı, 20 yanvarı, Gürcüstanı, Moldovası, Əfqanistanı, Ukraynası və s. ilə. Bu yüzdən hamı ondan qaçır.
Bu yüzden ötən ilki son hərbi parada Tacikistan prezidentindən başqa heç bir dövlət rəhbəri qatılmadı. Bir maraqlı faktı da qeyd etməyə dəyər. 1945-ci ildə faşizm üzərində qələbə ilə bağlı Qızıl Meydanla keçirilən paraddan sonra 20 il ərzində ümumiyyətlə 9 may adi iş günü olub və bayram kimi qeyd edilməyib. Bunu müxtəlif səbəblərlə izah edirlər. Lakin əsas səbəb kimi müharibədə milyonlarla insanın həlak olması, ömürlük şikəst qalması və belə bir faciənin bayram kimi qeyd olunmasının doğru olmadığı göstərilir. Ancaq görünür, indiki Kreml sahibləri o vaxtki SSR rəhbərləri qədər də olsa mənəvi keyfiyyətlərə malik deyirlər. Bugün Moskvada hərbi parada hazırlaşan məlum ordu qətiyyən bizim babalarımızın döyüşdüyü və faşizmə qalib gəldiyi ordunun varisi deyil və onun bizimlə uzaqdan yaxından heç bir əlaqəsi yoxdur. Bunu bizi nə yolla olur olsun, Rusun quyruğuna bağlamaq istəyən Rus dünyası aşiqləri də bilsinlər. Bizim ordumuz və zəfərimiz başqadır. Günümüz isə 8 noyabr zəfər günüdür.